Xətai rayonu NCS qəsəbəsi. Dörd mərtəbəli bina evinin birinci mərtəbəsi. Bu hissədən də bu tərəfə qədər həyətidir bunun. Bu evin üstündə satılır. Sənəd çıxarış, 2 otaq. Yola çox yaxındır. Çox, çox. Yəni demək olar ki, Astanovkanın avtobus dayanacağının yaxınlığında. Təmirə ehtiyac var. Belə bir evdir. 2 otaq. Dəhliz sistemi.